Günel xanım Almazova və Günel xanımın ifası bizim burada eləşən bəylərin hər birinin belə coşa gətirdi. Günel xanım buyur yaxına. Bizim gözəl ifa eləyən, bizim xanım müğənnilərimizə Azərbaycanımızdan nömrə bir olan
ağ çiçəyimdən belə çiçək hədiyələri təqdim olunur. Mən sizə təşəkkür edirəm. Sən bizlə bərabər çalışmışsan, mən sənin gücünü bilirəm. Və sənin həmişə bizə bir dost kimi, bir çalışdığı bir tərəf müqabili kimi həmişə Yusif Mustafayevin çox sağ olsun ki, sizi bizdən tanış eləyib. Var ol, buyur əyləş. Və istəyirəm zaman keçmədən bizim gözəl, dəyərli dostumuz Heydər Babayevdən şəhər musiqi gəlsin, vaxtımız